Zərdabrayın polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən şəxslər saxlanılıblar. Əldə edilmiş məlumat əsasında keçirilən tədbirlər nəticəsində Sarıqaya kənd sakini Mehman Şükürov tutulub. Onun evinin həyətindəki gizli saxlanc yerinə baxış zamanı 4 kilogram 785 gram marixuana aşkar edilərək götürülüb. Qeyd edək ki, polislər tərəfindən narkotik vasitələr satış üçün hazır qutularda qablaşdırılmış vəziyyətdə tapılıb. Mehman Şükürov narkotik vasitələrin satışı ilə məşğul olduğunu etiraf edib. Adamın adı nədir? Bankanı çıxardıb. Adamın adı nədir? Adamın adı nədir? Kimdən almışam? Nədir adı? Məhəmmədin dəmi. Tərbiyə yaşayış evinə baxış keçirilən zaman eyvanın altında kərpiçdən düzəldilmiş gizli yerdə bir ədəd kisənin içərisində 24 ədəd şəffaf salafanda 1 və 2 litrlik 2 ədəd saxsı bankada və 1 ədəd siqaret qutusunda ümumi çəkisi 3041,56 qram olan qurudulmuş marihuana narkotik vasitəsi aşkar edilərək götürülmüşdür.